Bunu öyle söylemez. Hadi sen. Hadi vurma beni. Vur beni. Vur beni. Ha? İçince bu ne kabak. Gel hadi dağılır. Bu çutaymışız. Şimdi. Bugün saat 12:00 radələrində Nizami rayon məhkəməsinin qarşısında bir qrup şəxs vətəndaş Zeynəddinova Lətifə Balasoltan qızını döyüb bədən xəsarətləri yetiriblər. Nəticədə vətəndaş baş, qol və ayaq nahiyələrindən ağır bədən xəsarətləri alıb. Zərər çəkən Lətifə Zeynəddinova Sabunçu xəstəxanasına yerləşdirilib. Onu döyənlərin Bənövşə Əlixanova, Maysa Manafova və Elşən Əlixanova olduğu bildirilir. Qeyd edək ki, hadisəni görüntüləməyə çalışan müxbirimizə qarşı da adları çəkilən şəxslərin hücumu olub. Bu ne istemez? Hadi sen. Hadi vur beni. Vur beni. Vur beni. Ha? İçince bu ne kabak? Vurayım. Gel hadi dağılır. Bu çutaymışız. Şimdi. Dur sen girmiş. Hadi gel. Kaç. Vur vur vur. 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 Saç dur. Saç dur. Çekil. Abi ya Bu kadınlar. Yığır gətir sənə qurban. Baba məni yıxıdıb əlim şikəs ikinci qrup alır. Baba bunu o görüm. Bunu arvadlar görüm. Saçtır ben zaten. Ya su verin lan gel. Ay boğuldum. Boğuldum Tera. Boğuldum öldüm. İçeriden götürün gel içeriden getir su gel. O bir vücukun biri diye kaset var. Ay kardeş kaset. Olma. Olma bak başımın dibin saçlarına bak. Aha yetimçeleri götür getir. Bir bala da. Arda bile gelin bu. Amma baxın, baxın qoluma. Elə üç gözümdə də var. Başım bir dənə partlayır, saçlarım çıxır. Bütün xəsarət əziyyət etdilər. Jurnalist. Baxın görün, öldürəcəklər. Mən xahiş edirəm. Bəli. Mən əlaqə saxlayıram. Sən gəl. Hər şeydə imkan tədbiri seç, ora gələcək o. Əgər qulaq as, şey olsa. 3 gün bundan qabaq adam saldı dalma, öldürmək istədi məni. Hədələdi, sonra dəstəklədi. Balista yatsın. Odan arayış almaq lazım. Məhkəmə gətir. Mən orada qorxuram. Gəlib öldürə biləcək. Ha? Qeydiyyat sən hara yazar? Yasama. Qırdalandı da hələ yaz. Yaz Qırdalan şəhəri 28-ci məhəllə. 28-ci məhəllə. Ev. 546 055. Olma da çək, olma bax. Bu qolumda da cüyvadəsin. Üzümdə də var. 70 yaşlı. Bax qolumda da. Hə, nə adamı döyürlər. Bax bu nə demək? Kəpik yumruq. 546 70 yaşlı çıxır. 2 dənə nömrəli var. 28-ci məhəllə ev neçə? Bəli. Ev neçə? Bəli.